Prezident İlham Əliyev notariat haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiqləyib. Milli Nöqtaz xəbər verir ki, sənədə əsasən notariat haqqında Azərbaycan Respublikası qanununda aşağıdakı dəyişiklik edilib. 29-cu maddənin 6-cı hissəsini aşağıdakı məzmunda 2-ci cümlə əlavə edilsin. Bu qanunun 29-cu maddəsinin 2-ci və 3-cü hissələrində nəzərdə tutulmuş hallar istisna olmaqla dövlət rüsumu haqqında Azərbaycan Respublikasının qanununa görə notariat hərəkətlərinin aparılması üzrə dövlət rüsumunun ödənilməsindən azad olmalar tətbiq edilən hallarda xüsusi notariuslar tərəfindən bu haqq və notariat hərəkətləri ilə əlaqədar göstərilən xidmətə görə haqq tutulmur. Aşağıdakı məzmunda 31.1-ci maddə əlavə edilsin. Maddə 31.1 notariat hərəkətlərinin aparılması üzrə dövlət rüsumunun və haqqın tutulmasının xüsusiyyətləri. Notariat hərəkətlərinin aparılması üçün müraciət etmiş şəxsə verilməsi nəzərdə tutulmayan, o cümlədən notariat işinə görə əlavə edilməsi məqsədilə sənəd lərin sürətlərinin təsdiqinə, habelə digər notariat hərəkətlərinin aparılması çərçivəsində elektron informasiya sistemləri və ya ehtiyatları vasitəsilə əldə edilmiş məlumat və ya sənədlərin surətinin kağız daşıyıcısına çevrilərək təsdiqinə görə dövlət rüsumu və ya haqq, habelə notariat hərəkətləri ilə əlaqədar göstərilən xidmətə görə haqq tutulmur. 36-cı maddənin 1-ci hissəsinin 2-ci cümləsində kağız daşıyıcısına keçirilərək sözləri kağız daşıyıcısına keçirilərək bu qanunun 31.1-ci maddəsi nəzərə alınmaq sözləri əlavə edilsin. Bu qanun 2021-ci il martın 1-dən qüvvəyə minir. Azərbaycanın əməkdar incəsənət xadimi rəssam Rafiq Əzizin 1071 Malazgirt Meydan Müharibəsi əsəri doğum günü münasibəti ilə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana hədiyə edilib. Yeni Sabah Nöqtaz xəbər verir ki, rəsim əsəri İstanbulun Üsküdar Bələdiyyəsinin 3-cü Nefmakan tarixi binasının açılış mərasimində Türkiyə Prezidentinə təqdim olunub. Tədbirdə ölkəmizin İstanbuldakı baş konsulu Nerminə Mustafayeva, Türkiyə Prezidentinin müşaviri İbrahim Kalın, Türkiyə Prezidenti Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun, qardaş ölkənin Hakim Ədalət və İnkişaf Partiyasının sədr müavini Numan Kurtuluş, İstanbul valisi Ali Yerlikaya, Üsküdar Bələdiyyəsinin sədri Hilmi Türkmən və digər rəsmi şəxslər iştirak ediblər. Mərasimdə Prezident Ərdoğan Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar bir daha Azərbaycan xalqına başsağlığı verib. Hər platformada daim Azərbaycanın yanında olduğunu bir daha vurğulayıb. Yağlı boya ilə işlənmiş 1071 Malazgirt Meydan Müharibəsi əsəri Türkiyədə fəaliyyət göstərən rəssam Rafiq Əzizin ən böyük əlişlərindən biridir. Vətən müharibəsində itkin düşən polkovnik leytenant Sadıqov Yaşar Füzulioğlunun şəhid olduğu müəyyənləşib. Redaktor Nöqtaz bildirir ki, bu barədə Qafqaz MPO şəhid zabitimizin yaxınları məlumat verib. 46 yaşlı zabitin Nəşi Murovdağ istiqamətində Ömər aşırımında tapılıb. Bugün şəhidimiz doğulduğu Füzulinin Bala Bəhmənli kəndində torpağa tapşırılacaq. Qeyd edək ki, 1975-ci il təvəllüdlü Yaşar Sadıqov Vətən müharibəsində itkin düşən iki polkovnik leytenantdan biri idi. Zabitimiz ailəli idi. İki tələbə övladı yadigar qaldı. Ermənistanda ordu çevrilişlə məşğul olmur. Düşünürəm ki, baş qərargah rəisi bütün komandirlər adından öz fikrini ifadə edib. Milli Nöqtaz Axar Nöqtaza istinadla xəbər verir ki, bunu Ermənistanın keçmiş müdafiə naziri Norad Tergrigoryans deyib. Paşinyan zabitləri vəzifəsindən azad etməyə davam edir. Bu isə ordu üçün təhqirdir. O, həmçinin ordunun avtoritetini ayaqlar altına atıb. Onun gələcək fəaliyyəti dövlətin itirilməsi ilə nəticələnə bilər, deyə o bildirib. 1923-cü ildə imzalanan Lozanna və 1947-ci ildə bağlanan Paris müqaviləsinə görə Aralıq və Egey dənizlərində silahsız olmalı olan daha bir adanı Yunanistan zəbt edib. Redaktor Nöqtaz xəbər verir ki, Yunanlar son olaraq Limonya adasına ordu qüvvələrini yeridib və burada Bizans və Yunanistan bayrağı qaldırıb. Beləliklə, Yunanistanın beynəlxalq razılaşmaları pozaraq zəbt etdiyi adaların sayı 20-yə çatıb. Qeyd edək ki, beynəlxalq sənədlərə görə Türkiyə sərhədində yerləşən 23 ada neytral olmalıdır və oraya hərbi qüvvə yerləşdirməklə bağlı heç bir dövlətin səlahiyyəti yoxdur. Ermənistan tərəfi Rusiya ilə münasibətləri möhkəmləndirmək istiqamətində fasiləsiz işləmək əzmindədir. Publika Nöqtaz xəbər verir ki, bunu Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan Riya Novosti müsahibəsində bildirib. Ermənistanın Xarici İşlər Naziri rəhbəri bildirib ki, əlaqələrin möhkəmləndirilməsi üçün iki tərəf arasında əsaslı bazada mövcuddur. Hesab edirəm ki, indiki həssas məqamda əlaqələrimizin daha da möhkəmləndirilməsi məsələsi üzərində ciddi şəkildə və qarşılıqlı işləməliyik.
Məşğulluq haqqında qanuna edilən dəyişikliklərə əsasən məşğul şəxslərə dair məlumatların məşğul şəxslərin reyestrinə daxil edilməsi tələbləri yeni redaksiyada verilib. Redaktor Nöqtaz bildirir ki, bununla bağlı Nazirlər Kabineti qərar qəbul edib. Dəyişikliklərə əsasən iş axtaran və ya işsiz kimi qeydiyyatdan müvəqqəti çıxarılmış şəxslərin qeydiyyatı onların elektron müraciəti əsasında nəzərdə tutulan müddətlər bitdiyi halda müraciət edildiyi gündən sonrakı ayın 1-dən bərpa edilir. İşsiz şəxslərlə yanaşı il ərzində müvafiq inzibati ərazi vahid üzrə peşə hazırlığına cəlb olunan işsiz şəxslərin 20%-dən çox olmamaq şərti ilə iş axtaran şəxslərin də peşə hazırlığı ödənişsiz təşkil olunur. Həmçinin tələbə və şagirdlərin valideynlərinə də peşə yönümünə dair məsləhət xidmətləri verilir. Eyni zamanda seçilmiş özünəməşğulluq istiqamətinin təşkili üçün işsiz şəxslərə natura şəklində material, avadanlıq və digər əmlak müqavilə əsasında 1 il müddətinə verilir. Layihədə nəzərdə tutulan əsas dəyişikliklər aşağıdakılardır. Əhaliyə göstərilən məşğulluq tədbirlərinin əhatə dairəsi daha da genişləndirilir. İş axtaran şəxslərin haqqı ödənilən ictimai işlərə və ödənişsiz peşə hazırlığı kurslarına cəlb olunmasına imkan yaradılır. Məşğul şəxslərin reyestrində aparılmasında inzibatçılıq təkmilləşdirilir. Məşğul şəxslər barədə məlumatlar elektron qaydada aidiyyatı dövlət qurumlarının Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tabeliyində Dövlət Məşğulluq Agentliyinin yerli qurumları və ya dost mərkəzləri elektron sistemlərindən əldə olunur. Məşğulluq tədbirlərinin təşkilində elektron xidmətlərin tətbiqi daha da genişləndirilir. Hazırda haqqı ödənilən ictimai işlər və peşə hazırlığı proqramlarına yalnız işsiz şəxslər cəlb oluna bilər. Layihəyə əsasən haqqı ödənilən ictimai işlərə və ödənişsiz peşə hazırlığı kurslarına iş axtaran şəxslər də 20% həcmində cəlb olunacaq. İş axtaran və işsiz şəxslər peşə hazırlığına Azərbaycan Respublikasının Dövlət Məşğulluq Agentliyinin yerli qurumları və ya dost mərkəzləri tərəfindən cəlb edilirlər. Peşə hazırlığı iş axtaran və işsiz şəxslərin əlavə təhsili, o cümlədən peşənin öyrənilməsi, ixtisasın artırılması, yenidən hazırlıq, yaşlıların təhsili və digər təhsil istiqamətləri üzrə təşkil edilir. Dövlət orqanları, bələdiyyələr, hüquqi və fiziki şəxslər tərəfindən təsis edilən əlavə təhsili həyata keçirən müəssisələr, universitetlər, institutlar, mərkəzlər və s. peşə hazırlığını həyata keçirə biləcəkləri ixtisası göstərməklə peşə hazırlığının həmin müəssisədə təşkili barədə agentliyə müraciət edə biləcəklər. Agentlik peşə hazırlığının nəzəri və praktiki hissələrini, məzmununu, müraciət etmiş hissələrin maddi-texniki bazasını, infrastrukturunu, təhsil verənlərin keyfiyyət göstəricilərini, onların gələcək məşğulluq imkanlarını nəzərə alaraq peşə hazırlığını həyata keçirəcək müəssisələri seçir. Ermənistanda hərbi qiyamın başında dayanan baş qərargah rəisi Onik Qasparyan istefaya məcbur edilir. Publika Nüqtaz Ermənistan mediasına istinadən xəbər verir ki, səhər saatlarında Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Abazyan separatçıların rəhbəri Aray Kartunyanla birlikdə Onik Qasparyanın kabinetinə daxil olaraq qapını bağlayıb, qiyamın liderini istefa ərizəsi yazmağa məcbur ediblər. Qarşı tərəf isə imtina edib. Məlumatlara görə Nikol Paşinyan Abazyana Qasparyanı neytrallaşdırmaq əmri verib. Ermənilərin baş kəşfiyyatçısı baş qərargah idarəsindən çıxmır. Qasparyana dəstək verən generallar isə Paşinyana hər şey daha pis olacaq mesajını göndərib. Daha sonra Qasparyan prezident Armen Sarkisyanın dəvəti ilə onun ofisinə gedib. Prezidentin qərargah rəisindən istefa ərizəsini imzalamağı istədiyi deyilir. Hökumət Qasparyana istefa ərizəsi ilə vəzifəsindən gedərsə, hərbi karyerasının və təhlükəsizliyinə zəmanət veriləcəyi vədini verib. Dünən gecə saatlarında Paşinyanla Armen Sarkisyanın görüşü keçirilmişdi və prezidentin həmin görüşdən sonra tərəzinin Nikol olan gözünə ağırlıq verdiyi ehtimalı güclüdür. Sarkisyanın Qasparyanın vəzifəsindən uzaqlaşdırılması haqda əmrlə bağlı son qərarı verməsinə bir gün qalıb.